Əziz virtual oxucular, mən sizə bu günlərdə 97 yaşını qeyd edən Azərbaycan Milli Kitabxanası haqqında məlumat vermək istəyirəm. Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanası, Azərbaycanda kitabxana işi sayəsində dövlət siyasətini həyata keçirən milli nəşrləri xarici ölkələrdə Azərbaycan haqqında nəşr olunmuş çap məhsullarını və Azərbaycan müəlliflərinin əsərlərini, dünya əhəmiyyətli nəşrləri, o cümlədən xarici dillərdə çap olunmuş məlumat daşıyıcılarını toplayıb mühafizə edən kitabxana və dövlət kitab saxlayıcısıdır. Kitabxana Azərbaycan Respublikası Xalq Maarif Komissarlığının 13 noyabr 1920-ci il tarixli qərarına əsasən yaradılmış, rəsmi açılışı isə 1923-cü ilin may ayının 23-də olmuşdur. Kitabxana yaradılanda onun fonduna İmperator Texniki Cəmiyyətinin, Bakı Şöbəsinin və Bakı İctimai Cəmiyyətinin kitabxanalarının fondlarından 5000 nüsxə kitab verilmişdir. 1925-ci ildə öz fondunda 51 min, 1928-ci ildə isə 300 min adda kitab, jurnal, qəzet, kart və digər çap məhsullarını toplaya bilmişdir. Oxucuları 3183 nəfər, onlardan 2957 kişi, 226 nəfəri isə qadın olmuşdur. İlk bibliografik göstəricilər 1927-ci ildə hazırlanmağa başlamışdır. 13 nəfər işçi ilə fəaliyyətə başlayan kitabxananın ilk direktoru Müseyib Səlimov olmuşdur. Oxu zalı 1927-ci ildə açılmışdır. Kitabxana Azərbaycan Elmlər Akademiyasının binasında bir neçə otaqda yerləşirdi. Bu da onun iş fəaliyyətini genişləndirməyə imkan vermirdi. Buna baxmayaraq, 1928-ci ildə kitabxana 6 şöbədən Şərq, Rus, Qərbi Avropa, Xüsusi Şöbə, Xidmət və Bibliografiya Bürosundan ibarət idi. 1939-cu ildə kitabxanaya mütəfəkkir, dramaturq və marifçi Mirzə Fətəli Axundovun adı verilmişdir. Kitabxananın memarlıq baxımından tarixi abidə kimi qiymətləndirilən binası 1959-cu ildə tikilmiş, açılışı isə 1961-ci ildə olmuşdur. Binanın layihəsi tanınmış memar Mikail Hüseynova məxsusdur. Hazırda Milli Kitabxanada 25 şöbə, 26 bölmə fəaliyyət göstərir. Kitabxana fondunda 4.513.000 çap məhsulu saxlanılır. Milli Kitabxana artıq kitabxanaşünaslıq, bibliografiyaşünaslıq və kitabşünaslıq sahəsində aparıcı müəssisə, ölkənin bütün kitabxanaları üçün elmi metodiki mərkəz, kitabxanalar arası abonament, milli və tövsiyə bibliografiyası, beynəlxalq və ölkə daxili depozitar mərkəz funksiyalarını yerinə yetirir. 2004-cü ildə Nazirlər Kabinetinin qərarı ilə kitabxanaya Milli Kitabxana statusu verilmişdir.